Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizi Masazırdan salamlayıram. Sizə təqdim etdiyim bu ev Masazırda Qurtuluş 93 ilə üzbəüz. Abi Arena İdman stadionunun yaxınlığında. Bir də ki Limon Marketdən bir küçə, yəni arası var Limon Marketlə arası. Ümumi 2 sot torpağın içində yerləşən 5 otaqlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, həyətdə gördüyünüz kimi qladovka. Evin podvalı var. Burada kombinin damıdır. İndi də buyurun evimizlə sizi tanış edim. Əzizlərim, bura evimizin giriş hissəsidir. Bura bizim qonaq otağımızdır. Bura mətbəx studiya, görürsünüz, böyükdür. Əzizlərim, onu da qeyd edim ki, evimiz özünə tikilmiş evdir. Mərtəbələr arası monolitdir. Bura sanuzel. Sanuzel isti poldur. Demək, mərtəbələr arası monolitdir əlavə. Ev kanonla tikilmiş evdir, özünə tikilmiş evdir, yəni zakaza tikilmiş evdir. Yiyəsi nəzarət edib evin tikilişinə. İkinci mərtəbənin də arası monolitdir. Dama da xod var. Kim istəsə yuxarının mansard hissəsində ailəsi çox olan ev eləyə bilər. Bura evimizin ikinci mərtəbəsidir. Ailə yataq otağı. Əzizlərim, gördüyünüz kimi evdə çatışmayan şey yoxdur. Hamısı var. Buradan da balkona çıxış var ikinci mərtəbədən. Burada uşaq yataq otağı. Burada ikinci mərtəbə üçün sanuzel. Əzizlərim, evimizin qiyməti 138 min manatdır. Sənəti paket qutçadır. İpoteka yolla mümkündür. Ev yiyəsi, yəni başqa dövlətə getmək məqsədilə satılır. Ev əşyalı da verilə bilər. Yəni əşyanın qiyməti başqa olacaq, əşyada qiymətində dəyişimlik olacaq. Hər kim asallah xeyrini versin.